Tamam. Tez koş bak Yusuf Hoca, vaktimi alırsan ha bak. Vakt benden gelir. O taraftan uzatacağım. Ya bu Zoom mu, bu biz değil miydi ya? Sen canım bunu halaldan kim yazıpsa yani tam bize göre uygunlaştırıplar. Demek koşulduk mu? Baxaq. Görək koşulmuş. Benim Səsimiz sesim gelir, gəlirsə. esas odur. Bəli, sizin səsiniz gəlir. Tamam, ben esas odur. Səsimiz gəlirsə yoldaşlar bir yazsınlar zəhmət olmasa. Ben de burada bir Artıq özelliğimize bir zat eleyeyim. səsimiz gəlir mi, gəlir mi? Dostlar münasibət bildirsin. Aha gəlir. Deməli artıq qoşulanlar var. Deməli Aha. belə. Axşamınız xeyir olsun dəyərli yoldaşlar, dəyərli izləyicilər. Biz də Göygöl Təhsil Mərkəzi olaraq daim öz missiyamızı yerinə yetirməyə çalışırıq. Karantin dövründə şagirdlərimizin yanında olub onlara dəstək olmağa çalışdıq və düşünürəm ki, bunu edə bildik. Həm onlayn dərslərin təşkili, həm də onlayn sınaq imtahanlarının təşkili, eyni zamanda sosial şəbəkə üzərindən, onlayn üzərindən müəyyən layihələr həyata keçirməyimiz bir daha göstərdi ki, biz daim şagirdlərimizi düşünüb və onlar üçün əlimizdən gələnləri əsirgəmirik. Bundan əlavə olaraq biz düşündük ki, faydalı olan bir təlimlər də verək şagirdlərimizə, onların valideynləri üçün faydalı olacaq bir məsləhətlər dolu bir təlimlər təşkil edək. Odur ki, bugünkü canlı yayımıza da bir qonaq dəvət etmişik. Əvvəlcədən mən Göygöl Təhsil Mərkəzi adından təşəkkür edirəm. Bakı Mühəndislik Universitetinin baş müəllimi, əsl pedaqoq Bəhman Qüdsi bu gün qonağımızdır. Bəhman müəllim, artıq canlıdayıq. Hər vaxtınız xeyir olsun. Necəsiniz? Eyvallah eyvallah. Canlı dayak deyip heyecanlandırma. Hey, Hüseyin Bey, Yusuf Bey, bakıyor yani bir balıca. Göreyim yeter de biraz pısıldadak cemaate. Biraz da özümüze şey diyor. Bizden mikrop çeşmesin. Gel size de vurum hele buradan. Tak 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 şey. Sağ olun, teşekkürler, teşekkürler müəllim. Müəllim, necəsiniz? Allah razı olsun biz böyle yiyip Bir içip daha yatırız. Siz teşekkür edirəm. neredesiniz? Müəllim, dəvətimizi qəbul etdiniz və Eyvallah. canlı yayında olmağınızı o razılığa gəldiniz. Sizin qarşıdakı bu bir saat ərzində inanıram ki, sizin tövsiyələrinizdən, məsləhətlərinizdən bizim şagirdlərimiz faydalanacaqlar. Buyurun, sizdə. İnşallah. Faydalı olmağa çalışacak. Çalışın, çətin sual verməyin. Biz Bakı Mühəndislik Universiteti riyaziyyat müəllimi. Bizim aksakal da riyaziyyatçıymış. Riyaziyyat müəllimi. Yani pedagog, yani sıradan bir riyaziyyatçı. Devam edipse maraqlı bir şey eləməyə çalışacak. İndi bizə baxın nə qədərdir aksakal. Nə qədər Az-az adam var 30 orada? nəfərdən çoxdur müəllim. Artır. İndi orada elinde ruçka, kabağında kağız olanlar varsa onların sayını da biz şeyleri görürüm. Kim mesuliyetli şekilde buradan geyik götürecek? Kimse müəllimin, bakın danışan değil, danışılan çok önemli. Danışan aparturlar ama danıştıklarımız kızıl olabilir. Bunun için de geyik götürmemiz çok çok önemli. Güzel insanlar Bəli. bu çok önemli. Hem de bir tane maraqlı bir şeyle başlamaya çalışaq. Evvela herkesi salamlayırıq. Akşam çağıdır, birazdan akşam olacak. Oruçtanlarımız varsa iftara kadar kurtararak yedin ki Allah oruçlarınızı kabul eylesin. Oruç tutmayanlarımız varsa yine de kabul eylesin. Gözler insanlar, evvelce riyazi maraqlı bir oyunla başlayalım. Demeli neyini? Siz evvelce aklınızda 1 ile 10 arasında bir rəqəm tutun. Tuttunuz. 3 saniye çeşidi ve tuttunuz. Həmin rəqəmi
5 tutmuşsunuzsa, kim ne tutupsa 9'a vursun. Vurdunuz 9'a, əla. Məsələn, 6 tutmuşuqsa, vurdum 9'a, 54. Aldığınız ədədin rəqəmlərinin cəmini tapın. 54-dürsə, 5 ilə 4'ü topladım. Tutaq ki, nə bilim, 96 isə 9'dan 6'ını topladım. Bunun izahını birazdan verəcəyik. Tapdınız. Tutaq ki, 5 tapmışsınız. 5 hansı hərflə başlayır? B hərfinlə. Aferin, B hərfinlə başlayır. Hansı hərflə başlayırsam, həmin hərflə başlayan bir dövlət adı, bir ölkə adını ora yazın. Dövlət, yəni Muxtar Respublika yox ha, xüsusi cümhuriyyət yox, məhz ölkə, dövlət adı. Yazdınız, yazdınız, supersiniz. Həmin dövlətin yazınızsa, axırdan üçüncü hərfinə baxın. Ən axırdan üçüncü hərfinə baxırıq. Hansı hərflə başlayır? Hansı hərflə başlayırsam, həmin hərflə başlayan, hansı deyək? Qonşu Türkiyə deyək. Qonşu Türkiyə Cumhuriyyətində, Respublikasında bir şəhər adını yazın. Bir şəhər adı. Ay müəllim, bu nə şəhərdir? Mən heç belə bir şəhər eşitməmişəm. Puh, bu nədir? Elmi? Yazınızda inşallah və ya Google-a girib yaza bilərsiniz. Əgər yazınızsa, bunu çox da uzatmayacaq, vaxt bizdən gedir, çox sürətlə bəzi şeylər çalışacağım. Yazınızsa, həmin şəhərin adının başdan üçüncü hərfi nədirsə, həmin hərflə başlayan bir heyvan adını yazın deyəcəyim. Yazınız elə deyil mi? Yazınız, əla. İndi gözəl insanlar, mən gəlin sizi, bizə qulaq asan, bütün hər kəsin ürəyini oxuyum. Bir, sizin orada, əgər Dağıstan Respublikası yazmışsınızsa yanlışdır, çünki Dağıstan Rusiyanın tərkibində, yəni tam xüsusi azad olan bir dövlət ölkə deyil. Böyük bir ehtimaldan Danimarka yazdınız. Danimarka yazdınızsa, axırdan üçüncü hərfi R idi, Rizə yazdınız. Rizə yazdınızsa, axırdan başdan üçüncü hərfi Z-dır. Ya zebra, ya zürafə yazdınız, deyil mi? Yəni, ürəyinizi azdan çoxdan oxumağa çalışdıq. Dominikon, Mominikon inanmıram yazan ola, bəlkə də yazanlar var. Ay, məllim, yox, mən üçün tapamadım deyirsiniz. Bunun mən sirrini qısa, shortcut açılayım, sonra da başlayaq. Deməli, gözəl insanlar, riyaziyyatda bu tipli oyunlar çoxdur. Siz bəzi Instagram səhifələrində də orada görə bilərsiniz, maraqlı riyaziyyatın videolar. O, qarşıdakı insanın ürəyini oxuma. Bu hamısı riyaziyyatın düsturlarına doğru gedir. Məsələn, 1-dən 9-a qədər bütün rəqəmlər, hansını tutursunuzsa tutun, onu 9-a vuranda, 5 də tutsanız 9-a vuranda, 45 alacaqsınız, rəqəmlərin cəmi 9 eləyəcək. 6 da tutsanız 9-a vuranda 54 eləyəcək, rəqəmlərin cəmi 9. 7 də tutsanız 9-a vursa, rəqəmlərinin cəmi 63, 9 eləyəcək və 9 da hansı hərfi ilə başlayır? Supersiniz, D hərfi ilə. D hərfi ilə başlayan yer kürəsində, fırlanan bizim yer kürəsində cəmsi bir dənə. Dominikon çox da insanın ağına gələn bir şey olmur. Danimarkadır. Danimarkanın başdan, axırdan üçüncü hərfi nədir? R. Türkiyə. Türkiyədə R hərfi ilə başlayan sadəcə Rizədir. Başqası yoxdur. Olmadığına görə Google-a da girib, axtarsanız Türkiyədə R ilə başlayan bir şəhər desəniz, Rizə çıxacaq qarşınıza. Və Rizənin də başdan üçüncü hərfi nədir? Z-dır. Z ilə də ilk dəfə insan ağına gələn nədir? Ya zürafə olur, çoxsun, %70 etibarən siz zürafə yazınız. Zebrada bəzələr elə bilən, mırta zebrada yazan ola bilər, bir problem yox. Deyirik və mövzumuza başlayırıq. Ümid edirəm ki, bizə qulaq asanlar çoxsu şagirdlərdir. Valideynlərimiz də ola bilər. Valideynlərimiz də 10 il qabağa geçsin, onlar da şagird olsunlar. Və yaxud da ki, bundan sonraki dövrlərdə bəzi şeylərdən nəsə istifadə edə bilərək. Gözəl insanlar, hörmətli şagirdlərimiz, birincisi başlayacaq sosial şəbəkələr və yaxud da ki, mənbəyini bilmədiyimiz məlumatlar. Hələ dünən bir məlumat yayıldı, bir səs yayıldı, hardansa, yox, qaz pulu 10 manat belə gəldi, 10 manat belə getdi. Mənbəy bəlli olmayan bir mənbə bütün Azərbaycanı, baxın, bütün Azərbaycanı yanlış yerə istiqamətləndirdi. Yox, bizə 10 manatlıq qaz pulu vurulacaq mıydı, yox, yox muydu, yox, belə idi, elə idi, axırda rəsmi açıqlama verildi. Yəni, demək istədim odur ki, biz istər Facebookda, istər Instagramda, istər WhatsAppda, hansı sosial media, hər hansı bir proqram dilləri deyirsinizsə deyin, hamısını, ümumiyyətlə heç birini, ümumiyyətlə insan danışdığının köləsi olur, qulaq astım, yalan belə olsa onun izi mütləq şəkildə qalır. Yəni biz heç bir şeyi araşdırmadan, etmədən eşitdiyimizə %90% inanmağa çalışırıq və inanırıq.
Bu son derece yanlıştır. Ümumiyyətlə bizim beynimiz nədir yuyulur? Baxın, bu mövzuda bunu siz ümumi olaraq götürə bilərsiniz. Birincisi, göy alma məsələsini mən sizə verməyə çalışacağım. Göy alma. Təsəvvür edin ki, bir yerdə göy alma ixtira olunub, icad olunub, kəşf olunub. Almadır, amma rəngi göydür. Və bu göy alma, ümumiyyətlə, kainatda, həyatda göy rəngində hər hansı bir meyvə tərəvəz yoxdur. Oxşayır, amma göy deyil. Bu göyü bizim Azərbaycanlara tərifləmək istəyirlər ki, bu çox mükəmməldir. Hər kəs göy alma yesin. Bu göy alma, ümumiyyətlə, bir fikirdir. Başa düşdünüz mü? Doğru fikir və ya səhv fikir, problem yoxdur. Amma fikirdir. Bu göy almanı bizə nə cür bunlar ötürməyə çalışırlar? Birincisi, risk et. Birincisi, risk elə. Riski al. Və başlayırlar ki, baxın, risk elə, bir bunu yoxla, gör bu göy alma necə dadır. Risk eləməyə başlayarkən gözən insanlar əmin olun ki, ən azı 5-10% risk eləyəcək. İkincisi, çoxald. Göy almaları çoxaldırıq, yaşıl almaları, qırmızı almaları azaldırıq. Amma göy almalar hər tərəfdə doludur və bizim gözümüz ancaq çox vaxtda göy alma görür. Və biz məcburi şəkildə ürəyimiz o göy almaya doğru gedir. Üçüncüsü, böyüt. Göy almaları böyüdürük. Qırmızı almaları, yaşıl almaları balacalaşdırırıq. Artomatik olaraq gözümüzdə göy alma çox böyük görünür. Nə edirik biz? Çoxaltdıq və böyütdük. Sonra nə edirik? Hər hansı bir məşhur, əslində ən çox istifadə elədikləri xanımlardır. Xanımlarla bir göy almanı şəklini çəkdirirlər və altına yazırlar. Baxın, dünyanın ən məşhur xanımı, dünyanın ən, nə bilim, riyaziyyatçı xanımı, biolog xanımı, ən gözəl xanımı göy alma yeyir və sılam, ura, hücum, hər kəs göy almaya almağa doğru gedir. Göy alma, unutmayın, bir fikirdir. Və bizdəki, əgər o eləyirsə, demək ki, bizdə də elədir. Da? Başa düşdünüz mü? Yəni, bir dənə cümlə desəm və desəm ki, bu cümlə Amerika alimləri araşdırma aparıb ki, desəm və ondan sonra öz cümləmi demiş olsam, gözəl insanlar, əmin olun ki, siz ona inanacaqsınız. Niyə? Çünki başda qoydum ki, Amerika alimləri araşdırma aparıb. Amma başına qoysaydım ki, nə bilim, Xırdalan alimləri araşdırma aparıb və yaxud da ki, Türkiyə alimləri araşdırma aparıb desəydim, əmin olun ki, elə-belə bu formada gedəcəkdir. Yəni, demək istədim odur ki, fikrimizi qüvvətləndirsin deyə bizə yanlış bir mənbədən gələ bilər. Ən çox da bu dəqiqə istifadə olunan nədir? Einsteindir. Einstein şəklini qoyurlar, altına yazırlar ki, korona bitsəydi, bir oturardıq, Albert Einstein. Yəni, bu tipli demək istədiyim məqsəd odur ki, və burada da istifadə olunur ki, tamam, dünyanın ən gözəl xanımları, ən gözəl biologlar, ən gözəl realizasiyalar, Amerikan prezidenti Trump elə göy alma yeyir və sılam. Biz onların nəyimizə əksiz ki, biz də yiyəcək deyib, inadına başlayırıq. Sonraki addım nə olur? Hollywoodda belə bir kino çəkilir. Göy alma. Sevənləri qovuşdurur. Göy alma. Nə bilim, yaxşı ilə pisi belə bir-birinə qarşı vuruşdurur və sonra belə bir kino çəkilir. Hə, biz də sinema salonlarının oturub baxırıq, göy alma yaxşıdır və mənfiyə qalib gəldi. Ən son nə gəlir? Hə, baxın, qırmızı alma Adəm ilə Həvvanı cənnətdən çıxartdı. Adəm əgər o qırmızı almanı yeməsəydi, cənnətdən çıxmayacaqdı. Demək ki, qırmızı alma günahkar almadır. Qırmızı alma pis almadır. Qırmızı alma nəyə lənət olsun, yaşasın göy alma deyirik və bu formada bizim beynimiz tam şəkildə yuyulur. Bu da çox-çox önəmli. Və başlayırıq. Ya Allah, bismillah. Gözəl insanlar, bu 21-ci əsrə keçdik. 21-ci əsrdə ümumiyyətlə 20 min ilin dəyişməsi baş verdi, baş verəcək. Və indiyə qədər olan, baxın, indiyə qədər olan son 15-20 ildə kəşf olunanlar, indiyə qədər insanlıq tarixindən bu günə qədər kəşf olunanlardan 30 dəfə çoxdur. Əvvəlki ildə qrafik bu formada gedirdirsə, indi qrafik tam düz istiqamətdə çıxır. Yəni, dünən biz yatdıq, səhər durduq, əmin olun ki, bu gecə nəsə kəşf olundu. Bir daha təkrar edirəm, son 20 ildə kəşf olunanlar, İndiyə qədər insanlıq tarixindən 10 min mi deyirsiniz, 20 min mi deyirsiniz, insanlıq tarixindən bu günə qədər kəşf olanlardan 30 dəfə çoxdur. Bizim bugünkü hər bir şagirdimiz Pifagordan çox bilir. Buna bir mənalı şəkildə əmin ola bilərsiniz. Bizim bugün hər bir şagirdimiz Aristoteldan çox bilir. Bizim bugünkü hər bir şagirdimiz kimyada, nə bilim, hər kəsdən çox bilir. Çünki onlar öz dövrünə görə mükəmməl edir, amma bugün isə fərqli bir gündür. Yəni, demək istədim ki, bu yaxınlarda bizim Azərbaycana Sofiya gəldi, intellekt. Əslində, Sofiyanın gəlmiş etmiş olması bizə nəyi göstərirdi? Əslində, bu bizə sübut etdi ki, artıq bu süni zəka dediğimiz, intellekt zəka dediğimiz, nə bilim, yapay zəka dediğimiz, artıq o Sofiyalar aramızda getdikcə çoxalacaq. 10 il sonra fərqli bir dünya ilə qarşı-qarşı qalacaq, 20 il sonra fərqli bir dünya ilə qarşı-qarşı qalacaq. Baxın, bu Sofiya idi, gəldi-getdi.
Baxın, bu sabab üçün buna bir göz də qoyacaq, buna bir müxtəlif bir proqram verəcəyik. Artıq çünki beynimizin 3D printer şəkilləri hazırdır. Yəni, beyin nədir düşünür? 5 il sonra, 10 il sonra biz qarşıdakı insanın beynini uzaqdan baxaraq oxuya biləcəyik. Görəsən, o mənim haqqımda nə düşünür? Çünki beynin 3D şəkilləri artıq hazırdır. Beyin nədir düşünür? Və biz onlarla iç-içə yaşayacağıq. Baxın, biz onların iç-içə yaşayacağıq və bunun robot olduğunu heç bir zaman bilməyəcəyik. Baxın, dünya buna doğru gedir. Əgər dünən və həyatımızda yəqin ki, axşam yeməkdə və yaxud da ki, nə zaman, ən azı Novruzda bir banan yedik. Əgər banan dünən bizə Afrikada insanlar yığıb göndərirdisə, bu gün artıq onları robotlar yığıb göndərir. Yəni, 100 insanın, baxın, 100 insanın bir həftədə yığdığı bananı bir robot bir saatda yığır. Bir meymun deyək, bir saatda yığır. İndi siz o robota maaş vermirsiniz, o meymuna maaş vermirsiniz və ya maaş versəniz də bir dənə banan versəniz ona bəs edir. Siz sabah bir şirkət sahibi olsanız, sabah böyük bir quruluşun sahibi olsanız, insanlardan mı istifadə edersiniz, yoxsa robotlardan mı istifadə edersiniz? Əlbəttə ki, normal düşüncəmiz, zəkamız yerindədirsə, mən robotlardan istifadə edirəm və ya meymunlardan istifadə edirəm. Yəni, demək istədim odur ki, əvvəlcə bir fabrikdə, bir zavodda, bir maşın istehsalında 50 dənə fəhlə bir maşını çıxardırdısa, indi 3 dənə fəhlə bir maşın çıxardır. Demək ki, artıq hər kəs texnologiya doğru gedir, robotlaşmağa doğru gedir. Demək ki, bizim Azərbaycanda olan şagirdlərimizdə, bizim Göygöldə olan, tədris mərkəzində olan bütün şagirdlərimizdə nə olur olsun özlərində bacarı formalaşdırır və bu safiyələri, bu safiyələri idarə edən sofiyalar, idarə edən daha doğrusu safiyələr yetişdirmək məcburuq və özümüzü bu formada hazırlamalıyıq. Dünyada gözəl insanlar, üç şey var ki, heç bir zaman dəyişməyəcək. Birincisi ölümdür. Heç bir zaman dəyişməyəcək gözəl insanlar. Ölüm, hər kəs öləcək. Hər kəs öləcək. Buna bir problemimiz yox. İkincisi vergilərdir. Vergi hər zaman olacaq ki, indi söhbət gedir repetitor müəllimlərimizə də vergi qoyulacaq, sağ olsunlar, əla. Keyfimiz yerində, bir problem yox. Və üçüncüsü nədir gözəl insanlar? Dəyişmənin özü. Dəyişmənin özü heç bir zaman dəyişməyəcək. Dəyişməyəcək. Dəyişmə durmadan davam edəcək. Və biz də bu dəyişmə uyğun ayağımızın uydurmalıyıq. Yəni, dünya hara doğru gedirsə, biz də o istiqamətdə özümüzü mükəmməlləşdirmək doğruyuq. Bugün hər kəs orta məktəbdən məzun olur. Hər kəs məzun olur. Bugün universitetdən hər kəs məzun olur. Universitetdən hər kəs məzun olursa, hər kəsdən fərqli olmalısınız. Kim qulaq asırsa bizə, şagirdlərimiz qulaq asırsa bizə. Hər kəs magistraturadan məzun olur. Siz fərqli olmalısınız. Siz remarkable dediyimiz, yəni daha fərqli birisi olmalısınız ki, bütün dünya və yaxud da ki, bütün hər şey, bütün şirkətlər, hər şey sizdən istifadə etsin. Yəni, testləri bugün gördük. A, B, C, D, Y. Məcburən biz buna hazırlaşırıq. A, B, C, D, Y. A, B, C, D, Y. Amma universiteti qurtarırsınız, şirkətə müraciət edirsiniz, böyük bir quruluşa müraciət edirsiniz və sizə ABCD-ni qırağa qoydur, sizə F bəndindən sual verir. Bəs sənin özünün nəyin var? Sənin nəyin var? Gözəl insan, sən oxumusan, oxuduğun müddətcə, orta məktəbdə 11 il oxudun. 11 il oxudun amma özündə hansı bir bacarıq formalaşdırdın, hansı bir yeniliyi ortaya qoydun, özündə nələri kəşf etdin, ümumiyyətlə özünü kəşf etdinmi? Sən bir gecə özünü bir yuxuya gedib, mən görəsən mənim bacarığım nədir? Bir gündə yarım saat, 10 dəqiqə, 15 dəqiqə hər gün özünə sual verdim mi? Mənim potensialım nədir? Mən özümü nədir kəşf edə bilərəm? Etdim mi? 4 il universitetdə oxuyacaqsınız, oxudunuz, ortaya maraqlı bir şey qoydunuz mu? Yəni siz əgər bunu etmədinizsə, o zaman sizə bay-bay deyəcəklər, bizi qapıdan kənara qoyacaqlar. Bu da son dərəcə önəmli problemdir. Bugün Facebook istifadəçiləri, Instagram istifadəçiləri, ümumiyyətlə, bu barədə qısa bir məlumat verim. Bugün ümumiyyətlə Amerikada GetNetWise adlı bir şirkət qurulubdur. İnternetin zərərləri barədə Amerika öz şagirdlərini, öz orta məktəblərinin şagirdlərini, müəllimlərinin zərərləri barədə bunları məlumatlandırmağa çalışırlar. Baxın, əvvəlcə nələr var idi? Əvvəlcə telefon var idi, adısı məktub yazırdı. Əvvələ salam, salamdan sonra bəzi bizim şagirdlərimiz məktub da bilmir nədir bəlkə də. Məktub nədir yazılır? Məktuba belə başlayırdı. Əvvələ salam, salamdan sonra hörmətli mama, hörmətli papa, mən buradayım və məktubu göndərirdi, bir həftə sonra çatırdı və bir həftə sonra cavab gəlirdi. Amma indi nə var? Ondan sonra teleqraf çıxdı, sonra telefon çıxdı, sonra televizor çıxdı, indi də internet var. Gözəl insanlar, baxın, internet nədir? Bədənimiz olmadan gəzdiyimiz bir mühit. Biz internet mühitində bütün dünyanı gəzirik, amma bədənsiz olaraq gəzirik. Yəni, ancaq müsbət tərəflərimizin göstərdiyimiz bir məkan. İnternetdə, Facebookda hər kəs mələkdir.
Baxın, Facebook'da hər kəs mələkdir. Facebook'da hər kəs özünün çox parıldayan cəhətlərini göstərir. Siz də deyirsiniz ki, ay Allah, bizim Azərbaycanımızın hamısı bir mələkdən ibarətdir ki, baxın, Facebook'un bir problemi də odur. Çox yalan danışdığımız yeganə bir mühitdir. Çox yalan danışdığımız, çünki üz-üzə gəlmirik, göz-gözə gəlmirik. Göz-gözə gəlmədiyimiz vaxtlarda insanları çox rahat sallaya bilirik, yəni yalan danış keçsin, yəni. Facebook'da çox olduğumuz müddətdə, gözəl insanlar, biz like'lar bizə çox gəlir. Like'lar çox gəldikcə, Facebook'da, Instagram'da bir şəkil paylaşırıq. Like'lar çox gəldikcə, bizdə narsistlik əmsalı, Hitlerizm deyək buna, narsistlik, faşistlik əmsalı deyilən bir əmsal var. Bu bizdə inkişaf edir, özümüzdən razı. Ay Allah, mən necə də mükəmmələm, mükəmməlləm, mükəmməlləm, mükəmməlləm və bizi alqışlayırlar. Bir insanın ruhunu öldürmək istəyirsinizsə, siz onu alqışlamağınız, tərifləməyiniz çoxlu-çoxlu bəs edir. Tərifləyib bir insanın haqqını vermək çox müsbətdir, çox önəmlidir. Amma durmadan layiq yığmaq həvəsi ola-ola, o zaman biz nə oluruq? Bizdə narsistlik əmsal olur. Artıq egoist bir insan oluruq, ancaq özünü bəyənmiş, inkişafı dayanmış, artıq mən elmin zirvəsindəyəm, mən hər şeyin zirvəsindəyəm, artıq heç bir şeyi bəyənmirik, artıq valideynimiz də bəyənmirik, atamız da bəyənmirik, onlar geridə qalıbdır, anamızı bəyənmirik, onlar geridə qalıbdır, Facebook-dan başları çıxmır, Instagram-dan başları çıxmır və s. və s. və bu formada problemlər başlayır. Ona görə də nə olur olsun gözəl insanlar, biz hər şey mükəmməldir, bir daha söylürük, bu media, Facebook, istər Instagram, istər sosial media, nə deyirsinizsə deyin, bir bıçaq kimidir. Bıçağın, baxın, kəsmək, bıçaq faydalıdır. Siz bıçaqla pomidor xiyar da doğraya bilərsiniz, bıçağınızdan əlinizi də kəsə bilərsiniz. Və yaxud da ki, od, odun üstündən tullandıb novruzda da qeyd edə bilərsiniz, odda yemək də pişirə bilərsiniz, amma odun içinə düşüb yana da bilərsiniz. Elektrik, tok dediyimiz, elektrik. Elektriki takırıq, bütün hər şey televizor elektriklə, kompüter elektriklə, nə bilim, telefonlarımız şarj olur, dolur elektriklə. Amma siz elektrik nə cür mənasız bir şeydir? Demək sizsə bir əlinizi bir soxun o ikidən topun arasına, bir orada bir başınızı bir hadisə gəlsin, o zaman biləcəksiniz ki, elektrik nə deməkdir? Yəni, qısacası demək istədiyiniz anlayış nədir? Bir şeyin xalqı, yəni xalqı şər-şər deyil, kəsbi şər-şərdir. Yəni, bir şərin yaradılması, onun olması, həyatda olması şər deyil. Biz ondan istifadə etdiyimiz müddətcə. Yəni, bu gün əslində internet çox mükəmməl bir şeydir. Google, bütün dünya, bütün dünyada bilişlərimiz nə varsa Google-da var. Bugün təhsilə yeni bir tərif verilir. Təhsil nədir? Bildişlərimizi unutduğumuz zaman yadda qalanlardır. Yəni, bir daha söylürük, 11 ili qurtardıq, 4 il qurtardı, universitetdə qurtardıq. Ondan sonra hər şeyi unutduq. Hər şeyi unutduqdan sonra yadımızda qalanlar təhsil adlanır. Artıq bugün bizə nə gəlir? Bugün bizim orta məktəbdə kimyadan çox şey əzbərləyirik, biologiyadan çox şey əzbərləyirik, tarixdən çox şey əzbərləyirik. Çünki bizim hədəflərimiz var, amən, madem bunu istəyirlərsə bu cür eləyəcəyik. Əgər hədəfimiz o dağın dalındadırsa və biz də bunu kimya vasitəsindən çıxacaqsa, biz də bunu biologiya vasitəsindən oraya gedəcəksə, bu bizə lazım oldu və ya olmadı. Ən azından indiki mühitimizə təqiq edək, biz də bunu istəyir, din bunu istəyir, elə deyilmi? Məcburən biz də bu dağı ora keçmək məcburiyyətimiz var, hədəfimiz budur. Amma normalda 5 il sonra nə kimyadan bugün öyrəndiklərimiz, nə riyaziyyatdan bugün öyrəndiklərimiz, riyaziyyatdan öyrəndi, limit integral törəm Allah bəlasını versin deyəcəyik. Çünki mənası şeydir. Loqarifmə bəlkə də heç bir yana qabağınızı çıxmayacaq. Biz bunu niyə öyrənirik? Haqlısınız. Heç bir problemimiz yox. Artıq bütün dünya bunları bir qırağa qoyub və ancaq şagirdlərində bacarıq formalaşdırmağa keçib. Yəni, artıq biz də müəyyən bir dövrdən sonra, baxın, internet, sosial mediyadan, baxın, onlayn dərslər davam etdi. Əvvəlcə onlayn dərsləri. Heç bir valideynə bu formada qəbul etdirəməzdiniz ki, girsin bir internetdən filan şeyə baxsın və YouTube-dan girsin filan şeyə baxsın. Yox, ora təhlükəldir deyərdir və yaxud da ümumiyyətlə qəbul etmirdik, biz də etmirdik, siz etmirdiniz. Yəni, ən azı bu vasitə ilə koronan bu tərəfdən Allah canını sağ eləsin, bizə bunu alışdırdı və bu da çox-çox önəmli. Yəni, demək istədim odur ki, gözəl insanlar, Facebook-da və yaxud sosial mediyadan normal qaydada oturun. Mən sizə sual versəm ki, siz Facebook-da nə qədər olursunuz, yalan deyəcəksiniz. 90% yalan deyəcək. Məllə, mən deyəcək uzaq 15-20%, amma yalan deyəcəksiniz daha çoxdur. Instagramda nə cür olursunuz, nə qədər olursunuz, yalan deyəcəksiniz. Baxın, ona görə də mən soruşmuram və siz də cavab verməyin. Unutmur, gözəl insanlar, iradəmizi mükəmməlləşdiririk. Lazımi qədər, istər YouTube-dan da videolar ola bilər, çox mükəmməl videolardır, dərs videolardır, bunlara baxacaqsınız. Amma nə olur olsun, lazımi qədər istifadə eləyəcəyim. Bugün sosial şəbəkələrdə, dünyada nə qədər əhali var bilmirəm. Çünki hər gün qırılırıq, maşallah.
8 milyard mı diye, 7 milyard mı diye, belki de daha da azalıb, heç haberimiz yoktur. 3 milyarda yaxın Facebook istifadəçisi var. Yani Facebook dünyanın en büyük ölkəsidir. Facebook dünyanın en büyük bir dövlətidir. Burada nədir deyim, biz aslında çok otura-otura sosial media deyil. Baxın, sosial media cümləsi son dərəcə yanlışdır, anti-sosial mediadır. Çünki divanda otura-otura, uzana-uzana, ayaqlarımızı yuxarıya qaldıra-qaldıra, burada kimisə like etmək sosiallıq deyil, anti-sosiallıqdır. Və orada qaldığımız müddətcə artıq biz dialogumuzu ancaq sosial mühitdə paylaşa bilirik, dərdimizi tanımadıqlarımıza deyə bilirik. Çünki tanıdıqlarımız bizi hər zaman arxadan vura bilər qorxusu ilə biz tanımadıqlarımıza daha çox dərdimizi danışırıq. Və bu formada biz tamamilə antisosiallaşırıq və canlı mühitə gələrkən, karşımıza bir insan çıxarkən biz artık onunla diyaloga girə bilmirik. Bu tərəfdən də ciddi bir şəkildə faydası yoxdur deyirik. Ciddi bir şəkildə ziyanı var deyə cümləni belə mənsib müxalifini quraq. Və deyim ki, gözəl insanlar, baxın, əgər gündə bir saatlıq biz Facebook'da oluruqsa, Instagram'da oluruqsa, indi mən elə danışıram ki, keçmən olmuram, mən oluram. Amma faydalı bir şeyləri, faydalılıq çox önəmli, faydalılıq əmsalı. Mən nəyi oxuyuram, mən nəyi oxuyuram. Bizim ən azı 72% yaddaşımıza ziyan eləyir. 72% yaddaşımıza, 72% diqqətimizə ziyan eləyir bu. Yəni bugün bizim şagirdlərimiz, orta məktəb uşaqları, bugün ölsə, cənnətə düşsələr, əmin olun ki, o şagirdlərimiz 2-ci sinifdə də, 3-cü sinifdə də olsa, onlar cənnəti bəyənməyəcək. Niyə? Çünki biz otururuq internetdə, biz bu yazını oxumaq istəyirik, amma aşağıdan yuxarı yazılar gedir, soldan sağa yazılar gedir, üstdən aşağı yazılar gəlir. Bizim diqqətimiz dağılır və biz oxuyuruq 5 səhifə, amma baxıraq ki, heç bir şey bizim yadımızda qalmayıb. Çünki onlar hər şeyi hərəkətli görmək istəyir. Onlar cənnətə girsələr, baxacaq ki, ağaclar durub, hə, nə olsun. Və yaxud da ki, çay axır, qızıldan çay axır, hə, nə olsun. Onlar istəyirsə ki, ağaclar buradan oraya, oradan bura dombalaq açsınlar. Yəni, bu formada bir nəsil yetişir. Yəni, nə olur olsun, gözəl insanlar, biz sadəcə Facebookda mənbəyi bəlli olmayan məlumatlar olur. İstər bu Google'da olsun, hər şeydə olsun. Məsələn, Wikipedia gözəl bir mühitdir. Hər şey orada araşdıra bilərsə, amma mənbəyi çox da bəlli olmayan məlumatlar da oraya yerləşdirə bilərlər. Bir problem yoxdur. Yəni, əsas qaynaqları nə cür istifadə etmək lazımdırsa, sizə əgər bunu verilibsə, riyaziyyat müəllimi sizə əgər faktorial mövzusundan bunu veribsə, siz də məhz bunu araşdırın və birbaşa hədəfə gedin. Siz birbaşa hədəfə gedərkən, əmin olun ki, qıraqda bir sürü reklam üçün sizə çox mənası şeylər də gələcək və siz də bunun altında qalıb əziləcəksiniz. Bundan da canımızı qurtarmaq çox-çox önəmli, gözəl insanlar. Bir istəyirəm burada bir müdaxilə edeyim. Bəli, bu şagirdlərin bu diqqət yayınlığı var, yəni diqqət əksikliyi var. Yəni bunun testdə fərz eləyək, hər hansısa tapşırığı həll eləyəndə nəzərimdən qaçdı, səhv elədim. Yəni bu da diqqətin oraya toplamamağından irəli gəlir. Yəni bunu toplamaq üçün şagird nə etməlidir ki, diqqətini anladım. O tapşırığa, o testə fokuslaya bilsin. Anladım. Anladım. Çox mükəmməl sual. Tamam. Anladım. Əla bir sual, çox önəmli. Baxın, bu da indi gözəl insanlar, baxın, bugün biz indi, mən bu son cümlələrdə deyim, biz ümumiyyətlə günümüzün, daha sonra gün deməyək, həftəlik, bir həftədə neçə saat var, 168 saat varsa, biz bunun 40 saatini internetdə keçirdirik, baxın, 40 saatini internetdə keçirdik, 40 saat da böyük bir rəqəmdir, neçəsini yatırıq, onu qoyuruq, yəni ümumiyyətlə biz ümumiyyətlə yaşamırıq, 70 il yaşayırıq deyirik, amma 70 il yaşamırıq, bunun 3-də 1-ə nağda getdi, yatırıq, 8 saat 3-də 1 getdi, 70-in də 60 deyə yuvarlar, bölə bilək, çünki 70 olsa bölənməyəcək. 60 il yaşırıqsa 3-də 1, qaldı nə qədər? 40 il. 40 ilində biraz daha hamamda orada, burada ağzımız yedi, nə bilim su içdi, orada, burada keçdi. Düşünmə vaxt qalmadı. Ümumiyyətlə, biz insanlar yaşırıq, tutaq ki, 10 il. 10 ildə, gözəl insanlar, biz indi bunu mükəmməl şəkildə yaşamağımız üçün, biz öz-özümüzə belə mükəmməlliyə çatmaq üçün normalda biz hər şeydən ən çox özümüzü yetişdirmək, çoxlu-çoxlu kitab oxumaqmı deyə və s. İndi mən diqqət mövzusuna gələcəyim. Ümumiyyətlə, bu sosial media insanın sağ beynini tamamilə öldürür, bizi düşünməz hala gətirir. Həqiqətən də biz onun bunun fikirlərini oxuyuq, o bu dedi, yox Amerikanın filosofları bu dedi, Avropanın filosofları bu cür dedi. Yəni, beynimiz tamamilə bizim zibil qutusuna oxşuyur, heç bir şey seçə bilmirik. Ona görə də biz diqqət əksikliyi, uşaq sualı oxuyur. Tutaq ki, burada yazıb ki, nə bilim, loqarifm 3 əsasından tutaq ki, 9 idi. Ay, məllim, mən bu 3 əsasından 9 görmədim, 3 əsasından tutaq ki, 10 görmüşəm və yaxud da ki, vurarkən, böləkən diqqət. Diqqət gözəl insanlar yerləşir burada. Baxın, diqqət mərkəzi burada. Bunun da prefrontal korteks adlanır. Prefrontal korteks.
Bura qan, qan bura. Belə masaj edərkən bura qan getmir. Oldu mu? Yəni bizim əzələlərə biz məşq edirik. Buradan bura nə gəlir? Qan gəlir. Bura ha şişir belə olur, mükəmməl bomba olan. Elə deyilmi? Amma bura isə qan gəlmir. Bura qanın getməsi üçün və bizim bu diqqət mərkəzimiz mükəmməlləşmiş üçün biz nəməl durmadan məşq eləməli. O məşqlər nədir? Bir, gözəl insanlar, götürürük bir dənə kitabı. Məsələn, götürdük, mən götürdüm. Məktəbdə məntiq, tutaq ki, riyazi kitabımız. Baxın, bunun hər hansı bir səhifəsində açırıq. Açdıq. Baxın, açdıq. Və əlimizi belə arxaya bağlayaraq, bağladıq. Və içindəki, həmin səhifədəki müəyyən bir hərf seçirsiniz. Tutaq ki, K hərfi. K hərflərini sayırsınız. Birinci dəfə saydıq, gözümüzlə saydıq. Oldu 60. İkinci dəfə ruçkanı götürürük, uruşkiyi götürürük və bir-bir barmağımızı qoya-qoya saydıq. Kaların sayını. Əmin olun ki, 75 çıxacaq. Bunu mən sizə garantiyasını veririm. 25% fərq eləyəcək. Bu da ciddi bir nöqsandır. Çox ciddi bir nöqsandır. Diqqətimiz darmadağındır. Və bu məşqlərin, baxın, durmadan eləyirsiniz. Gündə ən azı 5 dəfə, 3 dəfə, 1 dəfə, yəni 5 dəfə deyəndə 5 dəqiqə vaxtımız alacaq. Diqqətimizin güclənməsi üçün bu son dərəcə önəmli. Bura qanın göndərməliyik. Bura qan göndərmədiyiniz müddətcə bu son dərəcə çətin bir proses kimi bizə görünə bilər və diqqət əksikliyimiz düzəlməyə bilər. Bizim nənələrimiz, babalarımız, baxın, onlar çox diqqətli olublar. Niyə? Nənənizə bir dənə sual verir, mən nənəmə bir dənə sual verir, müəllim nənəsini bir dənə sual versin və yaxud da ki, orta məktəbdən bir hadisə danışdısə, əmin olun ki, nənələr tam bir saat bir hadisəni xırdalayacaq. Cüzi bir hadisədir, amma. Amma onu elə mükəmməl şəkildə danışacaq ki, mən gedirdim, yoxdur, göydə günəş çıxmışdı, sağ tərəfdə küləklər əsirdi, qonşu burdan fısıldayırdı, Dostoyevski belə onun yanında qələt edir yəni. O qədər mükəmməl xırdalayacaqlar. Niyə nənələrimiz, babalarımızda? 20 il, 30 il bundan qabaqcı hadisə olduğu kimin qalıb, amma bizdə isə bu qalmır. Çünki nənələrimizdə diqqət əksikliyi yox idi. Səbəb, çünki onlar düyü təmizləyirdilər. Düyü təmizləyirdilər. Bugün biz mağazadan düyüləri alırıq, olduğu kimi ura hücum, atırıq suyun içərisinə, pudum yeri, elə deyilmi? Amma əvvəlki dövrlərdə düyülər nəcür idi, gətirirdi, tökürdü stolun üstünə və başlayırdı bircə bunu təmizləməyə və ən azı 2-3 saat vaxt gedirdi. Əvvəlki nənələrə soruşun, onlar deyək, indiki müasir gənc ailələr bəlkə də bilməz, yəni, o pudum gətirirdi ki, keyfim yerində, yəni, kaşırıb, pişirib versələr də, heç əziyyət də qalmasa bizə. Ona görə də nə olur olsun, siz də qabağınıza düyünün içərisində 3-4 dənə bir şey qatıb onu təmizləməyə çalışın. Gündə yəni 2 dəfələ, 3 dəfələ bunu məşq eləmək sizin vaxtınızı aparmaz. Bu son dərəcə önəmlidir. Diqqət əksikliyimizin yox edilməsi üçün bu düsturlardır və bunu etməkdə fayda var. 5 dəqiqə, başqa üçüncüsü, 5 dəqiqə stolda hərəkətsiz dayanın. Oturun stolda, baxın, oturun belə stolda. Tam 5 dəqiqə hərəkətsiz dayanın. Əgər siz 5 dəqiqə hərəkətsiz dayana bilirsinizsə, gözəl insanlar, əmin olun ki, birincisi dayana bilməyəcəksiniz. Çünki ümumiyyətlə, bizim ümumiyyətlə gənclik yerində dayana bilmir. Hopudum, belə fikir dağılır. Hərəkətsiz. Yəni, bu belə tıq, bu belə olmamalıdır. Baxın, tıq olmamalıdır. Bax, hərəkətsiz. Tamam. 5 dəqiqə. Dayanmağa çalışın. 5 dəqiqə tam hərəkətsiz dayana bilirsinizsə, o zaman aferin sizə, sizə dayı sözüm yoxdur. Siz artıq mükəmməlsiniz. Yatarkən, baxın, yatarkən qarşınıza təmiz bir su qoyun, şəffaf su qoyun stəkanın içərisinə və ona baxaraq yatmağa çalışın. Şəffaf su sizin həm diqqətinizi mükəmməlləşdirəcək, həm sizi mükəmməl yuxuya aparacaqdır. Yuxuda da mükəmməl yuxular görəcəksiniz və eyni zamanda saat, baxın, bu əqrəbi olan saatlar alın. Stolunuzun var, yəqin ki, hamımızda var. O əqrəbi, bax, saniyə əqrəmi var, pıq, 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 belə fıranın, düzdür? Onu 3 dəqiqə təqib etməyə çalışın hər gün. Əgər siz onu təqib eləyə bilirsinizsə, 3 dəqiqə durmadan təqib eləyə bilirsinizsə, o zaman sizdə heç bir problem yoxdur. Yox, əgər ortada yayınırsınızsa, bütün yer kürəsindəki bütün problemlər sizin beyninizdən gəlib keçirsə, ki bizdə ən çox o vaxt olur, yəni bizim beynimiz azad olduğu vaxt dünyanın hər tərəfinə gedib gələ bilir. Amma bir yerə verməkdə problem yaşayırıq. Bu da çox-çox önəmli. Saat əqrəbini, saatlarını hərəkət elətdirmək, yəni onu təqib etmək və bu formada prefrontal korteksə mükəmməl şəkildə qanı göndərmək çox-çox önəmlidir, deyir gözəl insanlar. Və nəhayət, burnumuzun ucu ilə, baxın, burnumuzun ucu ilə havada durmadan bir 8 yazmağa çalışaq. Baxın, təsəllən ki, uruşka buradadır, qələm buradadır, uruşkiyi bura qoymuşuq və bu formada bir 8 yazmağa çalışın. Oldu mu? Yəni, və yaxud da ki, qarşıdakı insana suallar, yəni siz bir yazın havada, o da tapmağa çalışın. İstəyir, əlinizdən yazın. Məsələn, tutaq ki, mən bura nə yazıram? Baxın, bir rəqəm yazdım. Nə yazdım?
5 yazdım. Aferin. Silirəm buranı. Bax sildim. Bura bir 3 yazıram. Tak. Nə oldu? Pardon, dedim elə mi? Olmadı. Bir daha silək. Məsələn bura bir rəqəm yazıram. Neçə oldu? 4 oldu. Qarşıdakı insanın bu formada diqqətimizin artırılması üçün bu formada məşqlər son dərəcə önəmlidir gözəl insanlar. Deyirik və davam etməyə çalışırıq. Hər şey bir şey də unutmayaq ki, gözəl insanlar. 10.000 saat qanun adlı bir saat var. Siz gələcəkdə 10 il sonra ixtisasınızda nə seçmək istəyirsinizsə, 10.000 saat həmin o gedəcəyiniz şeylə yatıb durmaq məcburiyyətindəsiniz. 10.000 saat. Heç bir böyük dahi, heç bir böyük insan 10.000 saatı tamamlamadan heç bir hədəfinə çatmayıbdır. Mütləq şəkildə 9.999 olmaz. 10.000 saat tamamlamalıdır. Bu da çox-çox önəmli. İmtihanlar. İmtihanlar... Çox da fikir bilmən. Yəni, qabaqdan imtihan gəlir. Yəni, onlara çox da bir antipati kimi yanaşmayın. Yəni, sevməyə çalışın. İmtihan etməli. Hal-hazırda, bəli, çox düzgün qeyd elədiniz. İmtihanlar hal-hazırda aktualdır. Şagirdlərimizin bu karantində olmaqları bir həyəcan yaşadır onlara. Eyni zamanda qarşıdan gələn imtihanlar da onlarda bir narahatlığa səbəb olub. Yəni, onlar, baxın, çöldə yazdı, qəşək günəş çölü isidir, hər tərəf yaşıllıqdır, valideynlər narahat. Super təsir edirsən, müəllim. Övladlarını dərs oxu deyə çağırırlar, müəllimləri onlayn olaraq buradan onları dərsə toparlamağa çalışır. Bu məqamlarda şagirdlər neynəsinlər? Yəni, onlar, təbii ki, bunlar bu kimi təsirlər onların motivasiyasını aşağı salır. Yəni, onlar öz motivasiyalarını bərpa etmək üçün neyin əməlidirlər? Anladım. Ümumiyyətlə, imtihan Allah bəlasını versin. İmtihan Allah min bəlasını versin. İmtihanla anlayışının Allah min bəlasını versin. Kəşk imtihanlar olmasaydı, bir insan, gözəl insanlar, uşaq anadan olur, 11-ci sinifə qədər tam 700 imtihana girir. İnsan 700 dəfə imtihana girərmi? Bəlkə də biz insanlar 200 il yaşayacaqdıq, bu imtihanlar sayəsində stresə girə-girə 60-70 ilə qədər ömrümüz azalır. İnsan nə qədər ürək sıxılar da, ay Allah, sabah imtihan var, ay Allah, sabah imtihan var. İmtihanı sevən şagird gördünüz mü? Görmədiniz. İmtihanı sevən müəllim gördünüz mü? Görmədiniz. Ümumiyyətlə, imtihan, kaş imtihan sözünü silib yerinə check yourself desək, özümüzü yoxlayırıq, özümüzü kəşf eləyək. Yəni, belə bir şagird görmədim ki, sinifdə deyəsin ki, ay Allah, nə gözəl, nə mükəmməl, bu gün imtihan var. Ay Allah, müəllim, nə ola biz imtihan eləyində? Biz imtihanı sevirik deyən bir şagird görmədim. Belə bir şagird Allah yaratmayıb da, bundan sonra da yaratmayacaqdır. Ümumiyyətlə, imtihan elə bir şeydir ki, indi həmən sizə bir dənə misal verim. Hitler, bizim məşhur bildiyimiz Hitler, 3 dənə əsir tutub. Biri ingilis, biri fransız, biri də yahudi. İngilisə sual verir ki, yəni sual verir, tapanı mən əsirlikdən azad eləyəcəm, sizə azad eləyəcəm. Hitler, ingilisə sual verir, Titanik nə vaxt batdı? Titanik nə vaxt batdı? Deyir ki, 1912, aferin deyir, bunu azadlığa buraxır. Sonra Fransa cavab verir. İçində neçə nəfər var idi? 1050 nəfər deyir fransız, aferin deyir, sən də azad ol və yahudiyə gəlir. Yahudiyə nə sual verəcək? Davay, adlarını say görüm ələn. Bir-bir 1050 nəfərin adını say. Demək ki, Hitlerin ürəyində nə var idi? Yahudini öldürmək var, yahudini sındırmaq var. Məcburən ona uyğun sual verəcək. Yəni, ümumiyyətlə, imtihan elə bir anlayışdır ki, yəni biz bu səhifəni mükəmməl də bilsək, baxın, bu səhifəni mükəmməl də bilsək, əmin olun ki, bunun bir dən bucağından elə bir sual verəcək ki, biz onu elə bilməyəcəyik. Onda bir problem yox. Onu qoyduq, bunu qoyduq bir qırağa. Gözəl insanlar, indi, baxın, biz nə olur olsun, yəni imtihandır, biz durmadan, siz durmadan, özümüzdə, baxın, dilimizlə də təşkar edərək, mən bunu bacaracam, mən bunu edəcəm deməliyik və bunu demək məcburuq. Ümumiyyətlə, bir cümlə deyim, mən bacara bilmirəm, anlayışı yoxdur artıq. Dünyada yoxdur artıq bu. Mən bacara bilmirəm deyiləm. Bir məfhum yoxdur. Bunu qaldırın. Hətta gedin oturun bir yerdə. Şagirdlər olaraq siz yazın ki, mən bunu bacarmıram. Mən tutaq ki, riyaziyyatda inteqralı bilmirəm. Mən tutaq ki, kimyanı bacarmıram. Mən tutaq ki, musiqidə, piyano çala bilmirəm. Bacarmıram. Bunları yazın. Sinif olaraq və ya fərd olaraq bunu qəşəkcə bir tükün. Buna gedin həyətdə bir qəbir qazın. Bu qəbir qazını qazdıqdan sonra bunu ora bastırın və üstünə də 2020 yazın. Artıq bacara bilmirəmlər ölmüşdür. Əgər bugün
Bugün dünyada bir insan, bir şagird bir şey bacarırsa, emin olun ki, onu her bir insan, her bir şagird bacarabilir. Sadece bacarlıklar müxtəlifdir. Biri tarixi bir dəfə oxuyaraq öyrənə bilər, biri tarixi üç dəfə oxuyaraq öyrənə bilər. Qartallar dağın zirvəsinə uçaraq çıxar, ilan sürünərək çıxar. Zat, to, ikisi də oradadır. Qəşək cümlədir, elə demək Yusuf müəllim. Zat, to, mükəmməl sözdür. Zat, to, ikisi də oradadır. Yəni, nəticədə ikisi də oradadır. Bu çox-çox önəmli. Heç kim baxmaz ki... Sözünüzü kəsirəm. Yəni, şagirdlər bəlkə öyrənmənin bir xüsusi bir texnikaları olmalıdır, xüsusi bir metodları olmalıdır ki, mənimsəmənin daha doğrusu. Yəni, onlar mənimsəmədə bəlkə başqa bir texnikalardan, üsullardan istifadə eləsələr məqsədlərinə daha tez çatarlar. Bəli, ümumiyyətlə, bu bəzi elə mövzular var ki, texnika gözəl insan, yəni o saat qoyub, müəyyən saatlarda proqram qoyub, proqramlara uymaq, onda bir problem yox. İndi bizə baxanlar qız şagirdlərimiz var, oğlan şagirdlərimiz var. Qız şagirdlərimiz bəzi şeyləri daha mükəmməl, daha tez olur. Çünki qız şagirdlərin, qızların, xanımların beynində gözəl insanlar, baxın, qulaq asanlarımızdan qız şagirdlərimiz varsa, onların beynində korpus kollozum deyilən, o iki dənə beynin sağ və sol lobunu birləşdirən o tel qalındır. Bax, oğlanlarda o yoxdur, kişilərdə o yoxdur və ya çox nazikdir, belə deyək. Yəni, bir xanım bir şey bir dəfə oxuyarkən daha tez qavraya bilir. Və yaxud da ki, bir şey görərkən, məsələn, tutaq ki, xanımlar evdə bir yemək pişirəcək, yemək pişirə-pişirə, eyni zamanda qonşuya da söz çatdıra bilir, eyni zamanda, nə bilim, uşağı da yemək verə bilir, eyni zamanda, nə bilim, hər şeyi, yəni televizorda nə getdim və yaxud da ki, oradan bir şey keçdi, onun rəngini tuta bilir, yəni bu xanımlarda var. Amma bədbaxt kişilərdə bizdə yoxdur. Ona görə də biz bu mövzuda xanımlarla, yəni xanım şagirdlərlə heç bir zaman yarışmaq olan bu tərəfi çox mükəmməldir. Biz sadəcə özümüzdə nə olur olsun, hansı nöqtələri ki bilmiriksə, əmin olun ki, bilmirəm deyilən bir anlayış yoxdur. Qətiyyən də ola bilməz. Sadəcə, əgər siz görüntülü, ümumiyyətlə oturaraq heç bir zaman dərs oxumayın. Sokrat bütün dərslərini ayaqda keçirdi, ayaq üstə. Siz də dərsləri ayaq üstə oxumağa çalışın. Həbsxanadan qaçmaq planları quranlar, baxın, gözəl insanlar, nə olur olsun, videolarda yəqin ki, görmüşsünüz, kinolarda görmüşsünüz. Oturaraq, ay Allah, mən həbsxanadan qaçma planı qurum, belə bir şey yoxdur. Ayaq üstə. Çünki 20-25% insan beyni daha çox düşünür. Yəni, uzandıq divana, ayaqlarımızı qaldırdıq göyə, mən tarix oxuyuram, belə bir şey yoxdur. Ayaq üstə oxumaq çox-çox önəmli. 25% beynimiz daha mükəmməlləşir. Buna da diqqət etmək də fayda var. Yəni, nə olur olsun, bu dəqiq fən olsun, humanitar fən olsun, biz də orta məktəbdə, şəxsə mən humanitar dərsləri sevməzdim. Yox, Almaniyada filan zavodda bu qədər ayaqqabı istehsal olunurdu, yox, nə bilim, İtaliyada bunlar var idi. Yunanistanın ərazisini əzbərlirdik ki, Çinin tarixini əzbərlirdik, Çançin çünki bura hücum elədi, Çançin çünki bura keylədi, yox, Kulikovu vuruşması belə gəldi, yox, Çaldıran döyüşü belə getdi. Yəni, bunların bəzi minimal şeyləri bilməkdən fayda var, amma əzbərə dayanırsa, bunu durmadan əzbərləyəcəyik, əzbər qabiliyyətimizi mükəmməlləşdirəcəyik. Və yaxud da ki, biologiyadan bir dəfə deyil də iki dəfə oxuyacaqsınız. Amma əmin olun ki, eşidərək görənlərimiz varsa, siz özünüzü kəşf etməyə çalışın ki, mən görərək eşidərək mi başa düşənlərdənəm, yoxsa görərək mi başa düşənlərdənəm, yoxsa toxunaraq mı başa düşənlərdənəm. Əgər toxunaraq başa düşənlərdənsinizsə, nə keçirsinizsə, keçin, ona aid video görüntü mütləq şəkildə vardır. Siz sadəcə bunun ya İngilizcə qarşılığını bilin, ya Türkcə qarşılığını bilin, Azərbaycancə qarşılığını bilsəniz də çox deyilə bir şey fərq eləməyəcək, çünki onu YouTube-da çox maraqlı bir şeydir, rastlaşmayacaqsınız, çalışın bunu, xaricilə bir qarşılığını görün ki, ona aid maraqlı videolar sizi üç ölçülüm. Yəni, insanlar normalda 11 şey olaraq gedir, amma 8 zəka növü var. Siz bu 8 zəka növündən hansına aidsinizsə, onu bilin ki, mən toxunaraq daha tez öyrənirəm, ona aid videolara baxın. Yox, mən baxaraq öyrənirəm. Əgər musiqiyə qulaq asarsa, öyrənirsinizsə və valideynləriniz buna mani olursa, əmin olun ki, bunlar yanlışdır, valideynləriniz buna mani olmasın. Ola bilər ki, bəzilərim musiqiyə qulaq asarsa, bunu daha mükəmməl. Hansı musiqiyə qulaq asacaqsınız? Biraz daha romantika. Yəni, Beethoven'in, Mozart'ın son cartına qulaq asa bilərsiniz, Beethoven'in müəyyən sinfoniyalarına qulaq asa bilərsiniz. Bu araşdırmada da göstərilir ki, həqiqətən də o insanın düşünməsinə dərs oxuyarkən, kitab oxuyarkən yaddaşına müsbət təsir eləyir. Yoxsa Ahmet Kaya'nın buradan çəkərim, gedərim, bəni kimsə tutamaz, bu formada qəm-qüssə verən mahnılarından daha çox bu tipli mahnılar çox-çox önəmli. Unutmuruq, bir daha söyləyirəm, Albert Einstein.
Nə deyirdi Albert Einstein? Albert Einstein deyir ki, hər kəs dahidir. Siz dahisiniz. Siz dahisiniz. Gözən sənə, baxın, gündə, hər gün, baxın, hər gün evdən çıxarkən, aynaya baxarkən, əlinizi ayna doğru tutun və deyin ki, sən bir nömrəlisən, sən bir nömrəlisən, diqqət et dünya, üzərində tutaq ki, mən varam və özünüzü önəmli hiss etdirin və durmadan çölə çıxdınız, ayağınızı möhkəm bir şəkildə yerə vurun, yeri silkələyin və deyin ki, ey yer, diqqət et, üstündə mən varam və yer sizi fırlatmasın, siz yeri fırlatmağa çalışın. Yəni, nə olur olsun, özünüzü önəmli hiss etdirin, önəmli hiss edin, siz çox-çox önəmlisiniz. Və sizdən yoxdur. Bunu durmadan özümüzə təlqin edirik. Çünki hər kəs mükəmməldir. Allah hər kəsi mükəmməl yaradıb. Heç bir beynin, o birisi beynə üstünlüyü yoxdur. Ora bilsin ki, bizi humanitar beynlidir, birisi dəqiq beynlidir. Onda bir problem yox. Amma ikisi bir-birindən hər zaman izdivac eləyə bilər və ortaya mükəmməl bir şey çıxa bilər. Bu bizdən asılıdır, iradəmizdən asılıdır, sizdən asılıdır. Biraz əvvəl dedik, Albert Einstein nə demişdi? Demişdi ki, hər kəs dahidir. Amma bir balığa, ağaca çıxa bilmə qabiliyyətinə görə qiymət versək, dəyər versək, o zaman o balıq ömrünün axırına qədər özünü tupoy, geri zəkalı olaraq hiss elətdirərək yaşayacaq. Yəni, qısacası demək istədiyimiz odur ki, heç bir zaman özümüzü, mən 200 bal yığdım, buna bir problem yox. Sən 350-400 bu formada hədəflər qoyaraq, o hədəflərə çox rahat bir şəkildə çata bilərsiniz. Çata bilmirsinizsə, əmin olun ki, stilimizi biraz dəyişin. Əgər oturaraq oxuyurdunuzsa, ayaqsa duraraq oxuyun. Ayaqsa duraraq oxuyurdunuzsa, nə bilim, başqa bir şey tapın. Çünki sizi özünüzdən daha mükəmməl heç kim kəşf eləyə bilməz. Mən desəm ki, müəllimləriniz desə ki, gəl ey şagird, mən səni kəşf eləyəcəm. Gəl ey şagird, mən səndən armud düzəldəcəm. Yox, siz əminsiniz ki, siz ancaq alma ola biləcəksinizsə və alma olmağa çalışın. Siz əgər özünüzdə bunu görürsünüzsə, olmağa çalışın. Yəni, nəticə itibarilə, siz nə olur olsun, əvvəlcə ilk işimiz özümüzü kəşf etmək və qüsursuz olmaq, mükəmməl olmaq. Baxın, 700 ballar, ey hörmətli şagirdlər, 700 ball önəmli deyil. Bir nəfər tamam, amenna, bir nəfər çıxdı, nə gözəl, ura alqışlayacaq, deyəcək ki, Göygöl Tədris Mərkəzimizə aferin deyəcək, mükəmməl iş görüblər. Amma bizim hədəfimiz normal düşünə bilən bir vətəndaş olmaq. Bizim hədəfimiz nədir? Vətənini sevən, millətini sevən, öz dəyərlərinə sahib olan və gələcək üçün, baxın, gün ağlayan, baxın, gələcək üçün 10 il sonra oturun, araşdırın ki, hansı ixtisaslar çox-çox önəmli, hansı ixtisaslar yuxa çıxacaq, hansı ixtisaslar vacib olacaq, məndəki bacarıqlar nədir, məndəki hansı qabiliyyətlər var və öz bacarığınız üzərində mütləq şəkildə yoğunlaşın və öz bacarığınız üzərində getməyə çalışın. Yəni, nöqsansız, mükəmməl olmağa çalışmayın. Unutmayın, dünyada 2 dənə qüsursuz, 2 dənə nöqsansız şagird var. 2 dənə. Biri ölüb, biri anadan olmayıb. Nöqsansız olmağa çalışmayın. Heç kim mükəmməl deyil. Mükəmməl olacaq deyə-deyə ümumiyyətlə biz heç bir şey ola bilmədik. Siz mükəmməl olmayın. Ümumiyyətlə mən bir daha həyata gəlsəydim, heç bir zaman mükəmməl olmağa çalışmazdım. Heç bir zaman professional olmağa çalışmazdım. Çünki amatorluq daha mükəmməldir. Yay gələrkən çıxardın ayaqqablarınızı, çıxardın çoraplarınızı, gedin çöldə ayaq yalın gəzin, metroda ayaq yalın girin və rahat olun, beyninizi azad buraxın, azad buraxsanız, baxacaqsınız ki, siz kim yanıda? Dünən başa düşmürdünüz, bugün baxacaqsınız, ay Allah, bu məyərsə boş söhbət imiş. Dünən inteqralı başa düşmürdünüz, hissə inteqrallama Allah min bəlasını versin. Bu gün baxın, ahirli, o nəymiş ki, mən, yəni bir sonraki günə daha mükəmməl şəkildə gedəcəksiniz, buna bu formatda bilməkdən fayda var. İndi mən sizə bəzi gələcəkdə bizi nələr gözləyir? Baxın, bir, tənqidi düşünmə bacarığı, yəni problem həll etmə, neçə faiz artacaqdır? Buradan oxuyuram, özünüzdən şifayət tullamıram, 77% artacaqdır. Yaradıcılıq, kreativlik, 73% artacaqdır. Yəni artıq əzbər. Bugün heç bir şirkət işə vaxtında gəldi, işdən vaxtında getdi, belə bir insanlar qorxu istəmir. Heç bir universitet, məsələn Avropada bir şirkət hər bir işçisinə ayda 2 dəfə sərbəst, ürənə vaxt istəyirsə sərbəst tətil imkanı verir. Amma bir şərtlə, işə gəlmə deyir, get nə inirsən et deyir, amma gələrkən mənə bir fikirlə gəl. Bir fikir bilirsiniz nə deməkdir? Yəni təsəvvür edin, bir universitetin rektoru 300 dənə müəllimi varsa, 300 müəllimi deyir ki, ayda 2 dəfə kef elə, gəlmə dərsə. İstəmirəm sənin dərsini, gəlmə, iş yerinə də gəlmə, amma get
mənə bir dənə fikirlə gəlib. 300 müəllimlə bir fikir çıxsa 300 fikir eləyir. 300 fikirlə nələr eləmək olmaz gözəl insanlar. 300 fikir. Bu gün biz deyirik ki, nədim startap mərkəzləri, yenilik mərkəzləri, kreativlik mərkəzləri. Bu gün hər tərəf İsrail deyəndə hamımız ayağa dururuq. İsrail, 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 İsrail. Niyə İsrail inkişaf elədi? İsrail havada havada uçdu. İsrail kosmosa bunu elədi. Ya İsrail bilirsiniz mi neyiniyir? İsrail'də 6000 dənə startap mərkəzləri var. 6000 startap mərkəzi, yenilik mərkəzi. Orada hər bir şagird, orta məktəb şagirdi yeni bir şey tapsa, 6000 dənə yenilik deməkdir. Və onun şirkətini də qursa, bu deməkdir ki, 6000 dənə yeni bir şey çıxıb İsrail'dən. Avtomat olaraq, əlbəttə ki, bütün dünyaya meydan oxuyacaq. Əgər biz də Azərbaycan olaraq, Azərbaycanlılar olaraq, diğer dövlətlərin köləsi olmaq istəmiriksə, diğer millətlərin köləsi olmaq istəmiriksə, nor olsun, hər birimiz, hər biriniz bir nömrəli olmaq məcburiyyətindəsiniz. Bir nömrəli. Hər kəs sizi axtarsın, hər kəs sizi tapsın. Siz pulun dalınca, siz maddiyyatın dalınca, siz dərsin dalınca deyil. Qoy, yəni onlar sizin dalınızla qaçmış olsun. Siz sadəcə mükəmməllik uğrunda, yəni yolunda gedin, mükəmməl olmasanız, bənəniz idealarınız uğrunda davam etməyə çalışın. Ən gözəl valideynlərimizin demiş olduğu, vermiş olduğu nəsihətləri ən gözəl şəkildə yerinə gətirib öz ixtisasınızda nə olursunuzsa olun, öz ixtisasınızda bir nömrəli olmağa çalışın, öz ixtisasınızda lider olmağa çalışın, öz ixtisasınızın bir nömrəlisi olun və bununla da daha mükəmməl yeniliklərə imza atmağa çalışın. Sosial məsuliyyət dediyi 64%, yazılı ünsiyyət 64%, riyaziyyat 48%, baxın, 48% artacaq. Yəni 50 deyə yuvarlaq eləmi? 100 isə 150 olacaqdır. Riyaziyyat niyə önəmli? Napoleon Bonaparte deyirsiniz. Napoleon Bonaparte niyə Napoleon Bonaparte'dır? Adamın baxın Napoleon adlı bir teoremi var. Napoleon əsirlikdən qaçarkən o teorimdən istifadə edir. Özü kəşf edib o teorimi, özü də ispat edibdi. Üçbucaqda ixtiyarı orta nöqtələrə birləşdirdiyimiz vaxt əmələ gələn bu üçbucaq da bərabər tərəflidir deyir və həbsxanadan qaçmanı ona görə qurur. Üzeyir Hacıbəyov niyə dahidir? Biz Üzeyir Hacıbəyova niyə dahi deyirik? Çünki o riyaziyyatdan da istifadə edirdi. Musiqi bu zəkanı, riyaziyyat bu zəkanı birləşdirəndə ortaya mükəmməlliklər çıxır. Siz əmin olun ki, daha doğrusu bilin ki, Üzeyir Hacıbəyovun 305 sualdan ibarət olan 102 səhifəlik həndəsə dərsli kitabı var. Bilirdiyimi, bəlkə də bilmirdik. Üzeyir Hacıbəyovun 305. Baxın, oradakı bütün suallar tamamilə ətraf mühitdən götürülmüş suallardır. O həyatdan götürmüş, o quru qulum, buru qulum deyirsiniz axı. Yəni, ətrafdan götürə, yox, həyat məktəbi, məktəb həyatı, nəsə belə zırpır. Baxın, əsas 100 il bundan qabaq idim. Bu gün, məsələn, tutaq ki, taksonomiya deyirlər, bulun taksonomiyası, əvvəlcə anlama, nə biləm, bu məsələyə gəldi, ən axırda taksi dəyərləndirmə, analizsin deyir, niyə bulun deyirik, adam Yahudi. Amma Yahudidən qabaq 1956-cı ildə mi, yoxsa 1880-ci ildə Mirzə Fətəli Axundov mu daha tez demiş olur, yoxsa 1956-cı ildə kimi? Mirzə Fətəli Axundovun seçilmiş əsərlərində, baxın, o taksonomiyalar bir-bir var. Amma niyə Axundov adı getmiş 1956-cı ildə? Çünki adam Yahudi, bulun, biraz daha İsrail deyişdirdi. Biraz bu Yahudi, bu dövlətdə öz milli bir-birini tuturlar deyə orada deyil, biraz orada deyil. Amma Axundov yazıq, yetim, kasıb, bədbaq, Şəkidən... Gəldi uzaqbaşı Lənkəran da deyəcək, getdi biraz Naxçıvan da deyəcək və səlam, xaricdə onu tanıdan olmayıb ki, yəni biz də bunu deyək ki, budur. Yəni nəticə etibarilə, nur olsun, biz öz dəyərlərimizə, öz keçmişimizə də mütləq şəkildə baxıb, bizim o böyüklərimizi böyük eləyən nə idi, dahilərimizi dahi eləyən nə idi, bu formada biz keçmişimizi, yəni onları da araşdırıb, onları da üzə çıxardıb, onlardakı o kreativ, maraqlı, özünü kəşf etməyə aid olan bu bacarıqlardan istifadə etmək çox-çox önəmli. Gözəl insanlar, yəni qısacası məşhur bambu ağacı var. Bambu, bambu ağacı toxumu atırlar. Baxın, bu toxum attım. Birinci ili torpaqdan heç nə çıxmadım. Su töktüm. Baxın, su töktüm. İkinci ili heç nə çıxmadım. Üçüncü ili heç nə çıxmadı. Dördüncü ili heç nə çıxmadım. Allah bəlasını versin. Beşinci ili, baxsan ki, nəsə çıxdı. Və 40 günə 27 metr hündürlüyə çıxır. 27 metr, 20 və 7. Bir hündürlüyə vurunca görürüm, hara gedir, yəni 9 mərtəbəli mi, 10 mərtəbəli mi, neçəsə bir. Baxın, 20-40 günə. İndi sual verilir. Həmin o bambu ağacım, həmin o 40 günə mi 27 metr hündürlüyündən çıxdı, yoxsa 5 ilə mi? Əlbəttə ki, 5 ilə. Əgər biz orada bunu besəydik, burada tutaq ki, nə cür deyim, əşi cəhənnəm olsun, çıxmır desəydik, o zaman gözəl insanlar, əlbəttə ki, bugün nə biz
Edison besseydi, baxın Edison işığı kəşf edən adam Edison, baxın işığı kəşf edibdi. O kəşf eləməsəydi nə olacaqdı? İndi lampada oturmuşdunuz, lampa işığında oturmuş olacaqdı, elə deyilmi? Edison 2000 dəfə o ixtiraya imza atıb çıxır, imza atıb, baxır ki, alınmır. Şagird deyir ki, ay müəllim, bəsdir, biz 1000 dəfə səhv elədik, amma Edison deyir ki, xeyr, biz 1000 dəfə səhv eləmədik, 1000 dəfə həmin maddənin eyni zamanda yanlış olduğunu da ispat etdik. Yəni, nə olur olsun, bezməmək, nə olur olsun, bilmək lazım ki, siz bunu bacaracaqsınız və bunu durmadan mən bacaracam, həm ürək olaraq inanacaq, həm də dilimizlə, baxın, dilimizlə onu durmadan təşkil edəcəyik, mən bunu bacaracam. Bacarmayanlar artıq ölmüşdür, dilimizlə bunu təşkil edəcəyik. Əmin olun ki, gözəl insanlar, siz hər şeyi bacaracaqsınız, hər bir şagird sizin beyninizdəki, baxın, beyninizlə bir İsrailinin, bir Yahudinin, bir Amerikalının, bir Fransızın, bir İngilisin beyni eynidir. Hətta onlardan əmin olun ki, daha üstündür. Amma biz sadəcə beynimizin bu qıvırcıqları arasında müəyyən o gediş-gəlişi biraz daha artıraq, düşünək. Unutmuruq ki, dahiliyin 700 bal toplamağın, 600 bal toplamağın 99% tərdir, 1% də qabiliyyətdir, bacarıqdır. 99% tərdir, bu çox-çox önəmli. Yəni siz, İsmailim, ancaq qaza gəlmişəm, danışıram. Tam razı, Bəhman müəllim. Biz davam eləyək mi? Bəhman müəllim, çox maraqlı danışırsınız, çox sağ olun. Əslində, bir saat geridə qalıb. Mən istəyirəm ki, burada bizə ünvanlanan suallara da bir nəzər salaq. Tamam, o suallara da qısaca olaraq yəni bir aydınlıq gətirərsiniz. Bir nəfər Eldəniz Səttarov, Eldəniz müəllim yazıb ki, düzgün vaxt bölgüsü necə olmalıdır? Yəni gün ərzində şagird neçə saat oxumalıdır, neçə saat istirahət etməlidir, neçə saat sosial şəbəkədə olmalıdır? Yəni gününü necə paylaşmalıdır? Bununla bağlı anladım. Yəni fikriniz maraqlıdır. Ümumiyyətlə, gözəl insanlar, gecə yuxusu son dərəcə önəmlidir deyirik. Yatmaq. Nə gözəl səslənir bu söz. Deyil mi? Yatmaq adlı bir şeyə də yazmaq olar. Yatmaq. Gün orta nə olur olsun, saat 2-dən 3-ə qədər, 1-dən 2-ə qədər, yarım saat da olsa mürgüləyin. 1 saat mütləq şəkildə yatırıq, ona bir problem yox. Sadəcə 15 dəqiqəlik, 10 dəqiqəlik fasilələrlə, belə bıçaqla kəsilmiş şəkildə program, bəli, bıçaqla kəsilmiş şəkildə bir program qoymuruq. Buna əməl də etməyəcəyik onsuz da. Çalışın bir baca elastiki programa quraraq, mən 2 saat bunu eləyəcəm, 1 saat bunu eləyəcəm, amma onu durmadan, baxın, bir damcı bir yerə mütləq şəkildə durmadan düşürsə, əmin olun ki, o daşı mütləq şəkildə deşir. Bir yerdən tutulmağa çalışsanız, o onu deşəcək, o daşı deşəcək. Yəni bizim proqramda, əgər standart olarsa və biz də bunu azdan çoxdan, amma da robot kimi deyil, saat 3 oldu, tak, mən 100 saat bunu xidmət, yox, yəni biraz da girişli, çıxışlı ola bilər, bunda bir problemimiz yox. Gündə 30 dəqiqə sizə məncə bəs eləyər Facebookda və Instagramda 15 dəqiqə, hadi sizdən sizə biraz daha, hadi 45 dəqiqələdir, amma da bu qədər olması yetərli, çünki 8 saat yatmaq, biraz daha orası burası, onsuz da məktəb də yoxdur, düzdür, online dərsləriniz davam edir, amma proqramsızlıq, ən pis proqram belə, ən pis plan belə, plansızlıqdan çox-çox önəmlidir. Planınız olsun, mən 2 saat bunu eləyəcəm, 1 saat bunu eləyəcəm, riyazət 3-cü qrupsunuzsa, riyazət 2-ci plandadırsa, tarix 1-ci plandadırsa, 1 saat yarım tarixə ayırdınızsa, 1 saat buna ayırın. Bir saat, nə bilim, dostlarınızdan ünsiyyətə ayırın, yəni sual-cavab diyaloguna. Çünki sual-cavab olmadan, başqasına öyrətmədən də insan öyrənə bilmir, yaddaşda qalmır. Bu gün oxuyur, ayarla mən oxudum, səhəriyyətdən çıxır, ayarla oxudum, səhəriyyətdən çıxır. Yəni, ən pis plan belə, plansızlıqdan çox-çox yaxşıdır. Yəni, planlı şəkildə eləməyə çalışın. Bir unutmuruq ki, gözəl insanlar, uğura gedən yol, baxın, biri var uğursuzluq, bir də var uğur. Uğursuzluq uğurun tərsi deyil, ziddi deyil. Uğursuzluq uğurun bir alt qatıdır. Ona deyib, oradan qabağa doğru tullanacaq. Yəni, mən uğursuz olacaq deyək, onda bir problem yoxdur. Bu gün oxuduq, başa düşmədik və bu gün heç bir başa düşmədik. Və yaxud da ki, bizi, ola bilsin ki, valideynlərimiz qonşuna müqayisə eləyə bilər ki, bax, əmoğlun 700 bal topladı, Allah sən bəlanı versin, sən qoysan, geri zəkalısan, bir dənə şey başa düşmürsən və yaxud da ki, qonşun 300 topladı, sən 200 topladın. Ola bilsin ki, bu şeylərə qətiyyən fikir verməyin, qətiyyən fikir verməyin. Ola bilər ki, valideynlərimiz, mən də valideynim, atam, anam, mənə də deyirdi,
ay öküz dedi, sən tutaq ki, bunu belə, ay sən işdən qalmırsan, sən belə. Yəni, bu normal bir prosesdir. Yəni, valideynəmizlə xoş qarşılayın. Valideynəmiz hər zaman bizim üçün, sizin üçün ən ideallarını istəyir. Ola bilər ki, o qonşuna müqayisə elədi. Ola bilər ki, o sizi öz bacınızla müqayisə elədi. Ola bilər ki, o sizi öz qardaşınızla da müqayisə elədi. Bunlar normal deyil, amma normalmış kimi qəbul edəcək və bilin ki, narahat olmayın. Siz ən mükəmməlini özünüz daha mükəmməl bilirsiniz. Hər kəs, müəllimləriniz daxil, sinif rəhbərləriniz daxil, nə bilim, direktorlarınız daxil, bütün valideynləriniz, bütün qonlar hər zaman sizi daha mükəmməl olmağınızı istəyirlər. İxtisas seçiminə də nə olur olsun siz özünüzün müəllimlərimizin məsləhəti ilə öz bacarığınız istiqamətində seçin və unutmayın ki, əgər 160 cm boyu olan Kurtis, əgər NBA-də, Amerikada 160 cm boyu, yəni bu boyda birisi, əgər 14 sezon basketbol oynaya bilirsə, İbn Hacer, əgər daşa, baxın, bu damcı düşüb, bu qayanı deşdiyinə görə gedib, o da məktəbdən qaçmışdı, amma ondan sonra, onu gördükdən sonra gedib gecə gündüz oxuyursa və İbn Hacer ad altında öz dövrünün 12 əsr, 12 il, bu 12 əsr bundan qabaq bir nömrəli alim olursa və bugün Einstein, baxın, Thomas Edison, yatmağa da çox, yəni gündə düzdür, 6-7 saat, adı biologlar deyir 8 saat, 7-8 saat yatın, gün ortada nə olur olsun 1 saat, amma nə olur olsun, biraz daha fədakarlıq işidir bu iş, gecə yuxusuz qalmaq işidir bu. Yəni yavaş-yavaş aşağı çəkə bilərsiniz yatmaqları. Edison çox da yatmırmış, Albert Einstein bütün hər tərəfdən məşhurdursa, əgər şəmkirə qədər Albert Einsteinin adı gəlib çıxıbsa, onu çox yatdığına görə gəlib çıxmayıb. O gecə gündüz nəyinsə dalınca qaçırdı. Arximed əgər bu gün biz biliriksə Arximedi, Evklidi biz bu gün biliriksə, onlar çox yatdığına görə bilinmir. Ona gecə gündüz, gecə gündüz özlərinə elmə həsr eləyib, ortaya maraqlı bir şey qoyduqlarına görədir. Yəni, uğura 700-ə liftlə çıxmaq olmaz. Yəni, mən girdim liftə, orada bastım knopkaya və mənə aparacaq uğura, mənə aparacaq 700 bala, belə bir anlayış yoxdur, olmamalıdır, ola da bilməz. Sadəcə bilin ki, gözəl insanlar, siz də özümüzdə biz yaradıcılığımızı biz nə cür inkişaf etdirə bilərik? Baxın, bu 1 kilogram dəmirdirsə, bunun qiyməti 1 dollardırsa, mən bundan tutaq ki, mouse, sistem mi deyirsiniz, nə deyirsiniz, bunu düzəltsəm, bunu satacağım 5 dollara, mən bundan dəmirdən robot düzəltsəm, satacağım 100 dollara, mən bundan gəmi düzəltsəm, satacağım 1000 dollara, mən buradan kosmik raket düzəltsəm, həmin dəmirdən satacağım 10.000 dollara. Tərkibi dəmirdir. Ona görə də nə olur olsun, bizim beynimizin də tərkibi eynidir, heç bir problem yoxdur. Sadəcə onu mükəmməl şəkildə mən nə cür istiqamətləndirə bilərəm, o formada istiqamətləndirib, öz gedəcəyimiz arzularımızın istiqamətində çox-çox yeniliklər eləyə bilərsiniz, hədəfimizə çox rahat çata bilərsiniz. Unutmayın, unutmayın, durmadan siz özünüzdə təlqin etməyə çalışın. Hə, ay məllim, elə yalanlarla təlqin etmək olmaz ki, xeyr, siz özünüzü təlqin eləyin. Baxın, beynimiz belə bir cümlə deyilir, ağlımıza gələn başımıza gəldi. Baxın, ağlıma gələn başıma gəldi. Bu atalar sözü, atalar yalan demir. O demək istəyir ki, əslində bu da elmi olaraq da sübut olunur. Əgər biz bir şey düşünürüksə və durmadan onu düşünürüksə, o mütləq şəkildə bizim başımıza gəlir. Mütləq şəkildə gəlir. Atalarımız da deyibsə bunu, əmin olun ki, bu mütləq şəkildə belədir. Axşam yuxuda görürük, səhər o başımıza gəlir. Yəni, məşhur kəndirbaz olubdur, Valenda. Valenda çox mükəmməl bir kəndirbaz idi. Baxın, kəndirin üstündə, bunun əlində tutub, yeriyirmiş. Adam bir gün yıxılır, 60 yaşında və ölür. Onun xanımına sual verirlər. Bu niyə yıxıldı? 60 illi bunun təcrübəsi var. Deyir ki, o bir həftədir ki, hər gün öz-özünə sual verirdi. Görəsən, ay Allah, mən yıxılsam nə olar? Mən yıxılsam başıma iş gəlsəm nə olar? Mən tutaq ki, yıxılsam ölsəm nə olar? Və yıxılır. Baxın, başa düşünüz nə demək istəyirik? Yəni, bir insana öz-özünü doğrulayan yeganə bir kəhanət var, yeganə bir möcüzə var, öz-özünü doğrulayır. Bir dəliyə 40 gün desən, dəli olacaqdır. Və yaxud da ki, bir ağlıya 40 gün ağlı desən, ağlı olacaqdır. Siz, mən mükəmmələm deyin, mən bir nömrəliyəm deyin ki, bir nömrəlisiniz. Hər kəs bir nömrəlidir. Allah heç bir şagirdə, heç bir şagirdə üstün olaraq yaratmayıb da, bunu üçüncü qrupa geçsin deyə yaratmayıb, bunu dördüncü qrupa geçsin deyə yaratmayıb. Siz sadəcə əşdişliklərinizi bilin. Heç bir müəllim, heç bir pedagog, heç bir psixolog sizi sizdən daha mükəmməl tanıya bilməz. Bunun sahibi mənəmsə, bunu mən yaratmışamsa, bunu mən daha gözəl bilirəm ki, bunun ucunda bu var idi. Müəllim onu çıxardana qədər sizdən vaxt gedə bilər, amma siz özünüzü daha mükəmməl tanıyırsınız. Özünüzdəki bu mükəmməlliyi fərqinə varın
ve bunu müəllimlərinizlə də bölüşün, sinif rəhbərinizlə bölüşün, bütün dərsliyən müəllimlərinizlə həftədə bir dəfə nə olur olsun, onlarla oturun bir çay için, onların bir dərdinizi danışın, onlardan gedəcəyiniz ixtisasları, onlar əmin olun ki, bizdən sizdən daha mükəmməl bilirlər, ona bu işin ustadlarıdırsa və siz də onlara mütləq şəkildə qulaq asıb, onların sözünə qulaq asmağımız, itaat etməmiz son dərəcə önəmlidir, deyirik. Səməli, buyur, söz sizdə. Çox sağ olun, Bəhman müəllim. Geniş məlumat verdiniz, ətrafı məlumat üçün hamı sizə təşəkkür edir. Burada komentlər gəlir. Mən görmürəm. Hər gün olar ki, çox rayondan, çox bölgədən izləyirlər, salamlar deyirlər. Verilən sualların ümumiləşdirilmişinə demək olar ki, bir cavab alıb, yəqin ki, şagirdlərimiz belə deyək də, istədikləri sualların cavabını artıq tapdılar. Çünki suallar da nəzərdən keçirirəm. Onun haqqı, o suallar haqqında artıq danışdıq. Bir daha təşəkkürlər. Hamı təşəkkür edir, Bəhman müəllim. Elə mi, Allah razı olsun. Görüm, danışmadığımız bir şey qaldı mı? Ondan mütləq şəkildə demək lazım. Yoxsa axşam yatamaram. Son olaraq da mən bir şeylər deyim. Baxın, gözəl insanlar, mən bundan heç birinə özüm şeydən demədim. Baxın, sizə bir şey göstərim buradan. Baxın, bu neçədir? 6-dır. Bugün bizə, bugün Göygöl Tədris Mərkəzində bunu 6 olaraq görənlər yox. Bunu 9 olaraq görənlər lazım. Bugün Azərbaycana, bugün bizim millətə, bizim xalqımıza bu cür düşünən insanlar lazım. Hər şeyi fərqli görüb, hər şeyə fərqli baxan, hər şeyin ən mükəmməlini araşdıran, ən mükəmməllini araşdıran bir nəsil, bir insanlıq bizim üçün lazım, sizin üçün lazım. İnsanlıq tək bir millətdir. Yeganə bir millətdir ki, bu insanlıqdır və bizə də, sizə də bu lazım və siz də bu uğurda olun. Baxın, burada bəzi şeylər var, mən bunları oxuyum. Kompüter deyilən maşına dünyada ən çox 5 dənə ehtiyac olacağını düşünürəm. Kompüter deyilən bir dənə zımbırtıya dünyada ən çox 5 dənə ehtiyac var. Bunu deyəmi Thomas Watson, IBM direktorum. Neçənci ildə? 1900, nə bilim, qabaqcı illərdə rəqəmi bilmirəm. Deyil mi? Əzbərləməyin sizlə. Bu formada mənası rəqəmləri əzbərləməyin. İhtiyac yoxdur. Zəif telefonunuzu belə əzbərləməyin. Megabayt getməsin. Oldu mu? Bir şeyi əgər siz bir yerdən tıqlayıb oradan götürə bilirsinizsə, onu əzbərləməməyə çalışın. Sonraki, təyyarələr maraqlı oyuncaqlardır. Ancaq hər hansı bir şey yarayacaqlarını düşünmürəm. Bunu kim deyibdir? Marshall Ferdinand Foch, 1911. Təyyarələr qəşəy oyuncaqdır. Amma çox da faydalı olduqlarına inanmıram. Əgər biz onların bu dediklərinə İnansaydıq və onları bu formadan mütləq olaraq qəbul etsəkdik, inkişaf olmazdı. Oldu mu gözəl insana? Bu da çox-çox önəmli. Adam birisi deyib ki, havadan ağır cihazların, mexanizmlərin uçması imkansızdır. Kim deyib bunu? Lord Kelvin, Royal Society direktoru, 1895. Normal idi, elə deyil mi? Biri 20 il bundan qabaq ma desəydilər ki, ma, deyil mi? Qəşəl ləhcədə ma desəydilər. Madəsə edilər ki, cib telefonu var, inanmazdım. Buradan alo deyirsən, taq, oradan səs çıxır. Ay Allah, adam belə qorxur, et danışarkən. Ay Allah, mən burada dedim, 10 minut kilometr tərəfdən səs çıxdım. 20 ildə sonra başımıza nə gələcək? Bugün biz ölsək, 20 il sonra dirilsək, əmin olun ki, həmin anda yenə öləcəyik. Yenə öləcəyik. Niyə? Çünki infak vuracaq qəlbimiz idi. Ay Allah, bu nə inkişafdır? Bu nə qəribə-qəribə şeylərlə qarşılaşacaq? Biz buna alışa-alışa gəlirik deyə bizə qəribə gəlmir. Başa düşünüzmü? Və son, icad ediləcək, hər şey icad edildi. Kim demiş? Charles Duell, Amerika Patent Dairəsi direktoru. Hər şey icad edilənlər, hər şey icad edildi. Ay Allah, bizə heç bir şey qalmadı. Amma hər şey icad edilməlidir. Daha doğrusu, heç bir şey icad edilməyib hələ. Yəni, bunlar o vaxtı deyibdi, amma nələr icad olundu, nələr icad olundu. Yəni, ona görə də, gözəl insanlar, sadəcə bu sualları verin. Niyə? Səbəb nə idi? Niyə mən olmuyum? Niyə siz olmayasınız? Niyə, daha doğrusu, niyə indi olmasın? Sabah yox, indi. Baba, indi, bu gün olmalıdır. Mən sabahdan başlayıram proqram qurmağa. Sabah sözünü silin, sabah yoxdur. Dünən də yox idi, yoxdur, dünən deyilən bir anlaşı yoxdur. İndi var, indi durursunuz və özünüzə mükəmməl şəkildə proqram qurursunuz və hər kəs bir ayın sonunda hər kəs mütləq şəkildə ən ali bir yer gördüyümüz universitetlərə daxil olacaq. Çünki hədəflərimiz universitet hədəf deyil. Baxın, universitet hədəf deyil. Hədəfimiz universitetdə bir trampilin kimi istifadə edib gələcəyə doğru tullanmaq.
Budur hedefimiz. Oldu mu gözel insanlar? Vesselam. Oldu. He, lelik. Allah, çok sağ olun Bəhman müəllim. Təşəkkür edirəm faydalı çıxışınız üçün, məsləhətiniz üçün. Bismillah. Təkrar. Gəl sənə bir daha fıs-fıs eləyim. Ba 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 ba. Allah. Ne olur ne olmaz. Çətin günlər geridə qalar. Reallıqda Bəhman müəllim də qonağımız olar. Biz Şəmkirə gəlib orada valideynlərimizdən də, müəllimlərimizdən, valideynlərimizdən, şagirdlərimizdən üz-üzə görüşmək daha xoş olar. Bir çay içərik. İnşallah. Təşəkkürlər müəllim. Çox sağ olun. Eyvallah. Çox faydalandıq. Allah razı olsun. Çox sağ olun. Paqam.